Salam dəyərli izləyicilər, hamınızı xoş gördük. Bugün sizinlə sobası və mikseri olmayan, amma şirniyyat hazırlamaq istəyən izləyicilərimiz üçün sobasız və miksersiz, evdə yumurtası olmayan, yumurtaya allergiyası olan və yumurta yeməyən vegan izləyicilərimiz üçün isə yumurtasız çox ləzzətli biskvit tortunu hazırlama qaydasını bölüşürük. Biskvit üçün bizə lazım olan ərzaqlar hər evdə tapılan, hamının əli çata bilən və ucuz ərzaqlardır. Həmçinin burada nə süt, nə də qatıq yoxdur. Undur, adi ilıq sudur, biraz günəbaxan yağı, biraz kakao, vanil, qabartma tozu, bir çimdik duz və şəkər tozundan ibarətdir. Bu qədər sadə, amma mühtəşəm, çox-çox ləzzətli biskvit alınır. Qarışdırma qabına 1 stəkan yarımdan 1 xörək qaşığı əskik şəkər tozu, 3 çox da dolu olmayan xörək qaşığı ilə kakao, 2 dolu stəkan un, 1 bağlama yarım qabartma tozu, 4-də 1 çay qaşığı duz və 1 bağlama şəkərli vanil əlavə edib bunları yaxşı qatırıq. Daha sonra bura yarım stəkan günəbaxan yağı və 1 dolu stəkan, 2-ci stəkanın da başı 2 barmaq əskik ilıq su əlavə edib çırpıcı ilə biskvit xəmirini qatırıq. İstifadə olunan ərzaqların litrlə, qramla miqdarını videonun açıqlama hissəsində qeyd edəcəyim. Nəticədə adi keks xəmiri qatılığında belə bir duru biskvit xəmiri alınır. 22 cm diametrli biskvit qəlbi götürürük. Qəlbin dibini, kənarlarını yağlı bişirmə kağızı ilə örtüb, hazırladığımız biskvit xəmirini qəlbə əlavə edib hər tərəfə bərabər paylayırıq. Qeyd etdiyim kimi, biz biskviti sobada deyil, ocağın üzərində qazanda bişirəcəyik. Bunun üçün hələ biskvit xəmirini hazırlamağa başlamamışdan qabaq, ocağın üzərinə qəlibin yerləşə biləcəyi ölçüdə iri bir alüminium qazan qoyuruq. Qazanın dibinə də qəlibi bir qədər yuxarı qaldıra bilmək üçün bir dəmir parçası. Biz dəmir iftihatlığından istifadə edirik. Siz də evdə olan hər hansı dəmir qazan atlığı və yaxud da hər evdə yəqin ki, o dəmir balaca keks qəlibləri olar. Onlardan bir iki üçünü qoyun, qapağını örtün qazanın, qoyuruq ki, isinsin, yaxşı isinməlidir qazan. Qazı da çox gür açmırıq, ortadan bir qədər artıq açırıq, gözləyirik qazan isinsin, artıq biz onları eləmişik, qazan isinib. İndi qəlbi qazana dibinə qoyduğumuz dəmir parçasının üzərinə yerləşdirib, qapağını örtürük. Və hava çəkən hissəsinə də o dəlik hissəyini də bir qulaq çöpü ilə bağlayırıq. Gözləyirik ki, biskvit bişsin. 1 saat 20 dəqiqəyə biskvit hazır oldu. Bişib. Mən bir daha qazı sizə göstərmək istəyirəm. Qazın təzyiqini görəsiniz. Bu orta gözüdür ocağın və onu da lap gür açmamışıq. Ortadan bir qədər çox açmışıq. Qaz kifayət qədər olmalıdır ki, biskvit bişsin. Qazanın qapağını da qaldırmırıq bu müddət ərzində. Sadəcə olaraq nəzarət edirik. Şişə qapaqda içərisi görünür. Əgər görəndə ki, içərisi üzəri tam quruyub, deməli hazırdır. Qazı söndürüb, biskvit qəlbini qazandan çıxarırıq. Mən əvvəlcə istədim ki, cəhd elədim ki, İsti qazan tutacağı ilə götürüm, necə endirdiyim kimi. Amma çıxara bilmədim, biraz biskvitin kənarını əzdim, ona görə məcbur olub əlimlə çıxardım. Bu vəziyyətdədir. Ortada gördüyünüz yaşlıq var. O, yəni çiylik deyil. Sadəcə olaraq qazanın qapağından su damcıları ora damıb tutacaq hissəsindən. Ona görə də elə görünür, tam bişib. Mən bir daha qazanı da sizə göstərmək istəyirəm. Bilirəm, soruşacaqsınız ki, qazanın vəziyyəti necə oldu, yandı mı? Narahat olmayın, yanmır. Sadəcə olaraq azacıq qaynar olduğuna görə bir balaca rəngi dəyişib. Onu da təmizləyib, yuyub təmizləmək, çox rahatlıqla təmizləmək olur. Narahat olmayın, qazan yanmır. Biskviti kənarda qəlibdən çıxarıb soyuduruq. Sonra onu iki hissəyə bölürük.
Siz bir bu biskvitin gözəlliyinə baxın. İçərisi pıçır-pıçır, havalı. Hələ mən ətrindən danışmıram. Həm bişən müddətdə, həm də qazanın qapağını qaldıran kimi daha çox şokolad ətri bütün evi bürüdü. Baxmayaraq ki, tərkibində şokolad yoxdur. Biz tortun arasına cem çəkəcəyik. Ən asan üsul budur. Yeri gəlmişkən bu il sizinlə ən gözəl üsulla ərik cemi paylaşmışıq hazırlama qaydasını. İnanın ki, möhtəşəmdir. Kim izləyib hazırlamayıbsa bizim üsuluna inşallah mövsümündə siz də hazırlayarsınız. Əminəm ki, çox bəyənəcəksiniz. Mən onu sizə göstərmək istəyirəm. Baxın, üzəri belə nə bir balaca kift olsun atmayıb. Rəngi dəyişmir, dadı dəyişmir. Möhtəşəmdir. Bu dəfə isə dediyim kimi, qeyd etdiyim kimi tortun arasına zoğal cəmi çəkəcəyik. İstəsəniz, pişmiş qatlaşdırılmış süd də çəkə bilərsiniz və yaxud da qaymağı çalıb pişmiş qatlaşdırılmış südlə qatıb krem hazırlayıb çəkə bilərsiniz. Kim necə istəyirsə və yaxud da bizim kimi həmişə biz bu bir torta hazırlayanda arasına qaysı, pişməmiş feyxua, bir də çələk cəmlərindən çəkirik. Bu dəfə istəyirik ki, zoğal cəmi çəkək. Tortun üzərini örtmək üçün şokoladlı qanaş hazırlayırıq. Bunun üçün 1 ədəd südlü şokolad, 30 qram kərə yağı və 2 xörək qaşığı günəbaxan yağı götürmüşük. Bütün bunları bir qabın içərisinə əlavə edib, mikrodalğalı sobada və yaxud da su hamamında əridib qarışdırırıq. Tortun rəngini açması üçün, üzərinə bəzək vermək üçün bir 30 qram da ağ şokolad əridirik. Tortun üzərinə əlavə etdiyiniz şokoladlı qanaş və ağ şokolad bərkidir. İndi istəyirik ki, onu kəsib sizə göstərək. Çox yumuşaq tortdur. Deməyin ki, burada yumurta yoxdur, süd yoxdur, dadı necə olar? İnanın ki, dadı möhtəşəmdir. Çox ləzzətlidir. Bol şokoladlıdır. Elə bir şokolad var içərisində. Hazırlayın. İstəyirəm ki, hamı hazırlayıb bu cür ləzzətli tortun dadına baxsın. Elə heç sobası olanlar da, olaq elə bunu sobada da hazırlaya bilərsiniz. Yumurta yiyənlər də hazırlayıb dadına baxa bilərlər. Çox ləzzətlidir. Mən çox bəyəndim. Əgər mənim zövqümə, damaq dadıma inanırsınızsa, siz də hazırlayın, dadına baxın. Əgər siz üzərinə şokolad əlavə etmək istəməsəniz və yaxud evdə şokoladınız yoxdur, adi şəkər kirşanı səpin üstünə. Və yaxud da mən sizin üçün video açıqlama bölməsində şokoladlı, kakaolu glazur, şokoladlı yox, kakaolu glazur resepti qoyacağım. Şokolad yoxdur içərisində, sadəcə kakaodan ibarətdir. Kakaolu glazur resepti qoyacağım, onu da düzəldib üstünə əlavə edə bilərsiniz və yaxud da slak kekin üzərinə əlavə etdiyiniz sosdan da düzəldib tökə bilərsiniz bunun üstünə. İnanın ki, möhtəşəmdir, çox ləzzətlidir, hazırlayın. Əgər videonu bəyəndinizsə, like etməkdə yadınızdan çıxmasın. Şərhlərinizi gözləyəcəm. Hələlik.